Bəli, cənab prezident Ali Başkomandan hazırda işğaldan azad olunan kəndlərimizin və rayonlarımızın adını açıqladı. Beləliklə, Füzuli kəndi, Füzuli rayonunun kəndləri, aşağıdakı kəndləri işğaldan azad olunub. Dörd Çinar, Kürdlər, Yuxarı Əbdürrəhmanı və Veysəlli, Yuxarı Aybasanlı kəndləri işğaldan azad olunub. Təbrik edirik. Eyni zamanda Cəbrayıl rayonunun Şarabşan, Həsənqaya və İmambağı, eyni zamanda Yarəhmədli kəndləri və bir sıra kəndlər var idi ki, o kəndlərin adlarını üzrlü hesab edin, qeyd edə bilmədim. İrəliyən dəqiqələrdə daha ətraflı o barədə məlumat verəcəm. Eyni zamanda Xocavənd rayonunun Ağcakənd və kəndləri Günəşli, hansı ki Nuraşenk adlanırdı, indi hal-hazırda Günəşli adlandı həmin kəndin adı və Vəng kəndinə Prezident İlham Əliyev yeni bir ad verdi ki, həmin kəndin adı Çınarlı idi və nəhayət Zəngilan rayonu işğaldan azad olundu. Eyni zamanda həmin rayonun havalı və Məmməd Bəyli kəndləri, Həkəri kəndi, Sərikan kəndi və digər bir sıra kəndləri işğaldan azad olunub, üzrlü hesab edin. Çox həyəcanlıyam, çünki 27 ildi Zəngilan rayonu sakinləri bu xəbəri gözləyir. Bəli, Zəngilan rayonu 1993-cü ildə oktyabrın 29-unda erməni işğalçıları tərəfindən işğal olunmuşdurlar. Bugün 20 oktyabr tarixin 2020-ci il tarixdə Zəngilan rayonu işğaldan azad olundu və Zəngilan rayonunun bir sıra kəndləri var ki, o kəndləri irəliyən dəqiqələrdə ətraflı o barədə biz məlumat verəcəyik və Prezident İlham Əliyev bu barədə canlı yayımda çıxış edərkən məlumat verdi və bir daha qeyd edim ki, Zəngilan rayonu Kiçik Qafqaz Dağ silsiləsinin cənub şərqində Araz çayının sol sərhədlərində yerləşir. Ərazisi 730 kvadrat kilometr, əhalisi 41,75 min nəfərdir. Zəngilan rayonunda bir şəhər, bir 5 qəsəbə və 79 kənd var. Şimaldan Qubadlı, şərqdən Cəbrayıl rayonu və cənubdan Araz çayı boyunca İran İslam Respublikası, qərbdə isə Ermənistan, Mehri və Qafan rayonları ilə həmsərhəddir. Bu barədə əlbəttə ki, biz irəliyən dəqiqələrdə daha məlumat verəcəyik. Eyni zamanda üzrlü hesab edin, bu həyəcanım anlaşılandı bəlkə də, çünki 27 ildə bir Zəngilanlı olaraq bu xəbəri biz gözləyirdik və 15 ildir mən bu xəbərin səsləndirmək arzusu ilə yaşamışam. Bu yüzdən də buna görə həyəcanımı yəqin ki, başa düşərsiniz, amma xəbərlərimizi biz buraxılışımıza davam edirik. Mən o gücü özümdə toplayıb xəbərlərimizi davam etdirəcəyəm. Mən bu barədə redaktorlarımıza söz verirəm. Bəli, buraxılışımızı davam etdiririk.